Bugün Güney Azərbaycan Türk milləti tarixinin həlledici dönəmindədir. Bu mərhələ nə növbəti bir etiraz dalğasıdır, nə də adi siyasi prosesdir. Bu mərhələ ya milli qurtuluşun başlanğıcı, ya da tarixi fürsətin birdəfəlik itirilməsi deməkdir. İran adlı ölkə bugün tarixinin ən zəif, ən çürük və ən aciz dövrünü yaşayır. Dərin iqtisadi iflas, daxili parçalanma, millətlərarası qarşıdurma, sosial partlayışlar və idarəetmə böhranı Fars molla işğalçı, faşist hakimiyyətini çökmə nöqtəsinə gətirib. Bu rejim artıq nə millətləri idarə edə bilir, nə də gələcəyi təmsil edir. Bu rejimin tarixinin qara üzündən silinməsi və Güney Azərbaycanın tarixi torpaqlarında Güney Azərbaycan Cümhuriyyətinin qurulması gücünə sahib olan yalnız bir millət vardır. Güney Azərbaycan Türk milləti və onunla taleyi ortaq olan Türk xalqları. Bugün Fars molla rejimi öz hakimiyyətinin ömrünü uzatmaq üçün hər cür siyasi hiləyə əl atır. Dünən islahatçı maskası taxdı. Bugün Pezeşkən kimi fiqurları önə sürərək milli hərəkatı parçalamağa çalışdı. Bu oyunlar qısa müddətlik çaşqınlıq yaratsa da artıq tam iflasa uğramışdır. İndi isə növbəti kart dövrəyə buraxılıb, Pəhləvi ailəsi. Pəhləvlərin yenidən gündəmə gətirilməsinin məqsədi çox açıqdır. Güney Azərbaycan Türk millətini aldatmaq, onu İran adlı ölkənin daxili ümumi mübarizəsinə bağlamaq və milli qiyamdan uzaqlaşdırmaq. Onlar yaxşı bilirlər ki, Güney Azərbaycan ayağa qalxarsa, İran adlı ölkə dağılar. Bu qədər açıq xəyanətə baxmayaraq, hətta millətimizin namuslu və şərəfli şəkildə ortaya qoyduğu Azərbaycan şərəfdir, Pəhləvi bir şərəfdir şüarı belə təhrif edilir, manipulyasiya olunur və millətə qarşı istifadə edilir. Bu prosesdə Fars molla hakimiyyəti Güney Azərbaycandakı öz aslı şəbəkələrindən, qorxudulmuş fiqurlardan və satqın elementlərdən istifadə edərək Azərbaycanı susturur. Onun enerjisini İran adlı ölkənin digər bölgələrində millətlərin üsyanlarını boğmaq üçün sərf edir və zaman qazanır. Amma hamı bilməlidir. Bu zamanın sonunda növbə yenə Azərbaycana gələcək. Bu səbəbdən açıq şəkildə bəyan edirik. Susmaq xəyanətdir, gözləmək məğlubiyyətdir. Bu mübarizənin nə Fars mollası var, nə də Pəhləvisi. Bu mübarizənin yalnız bir sahibi var, Güney Azərbaycan Türk milləti. Bu çağırış tarix qarşısında məsuliyyət çağırışıdır. Ya bugün milli iradəmizi ortaya qoyacağıq, ya da sabah tarix bizi bağışlamayacaq.